Müslüman dövlətləri arasında birlik, həmrəylik olsaydı, ermənilər Azərbaycanın qarşısında bu vəhşilikləri törədə bilməzdilər. Qafqaz müsəlmanları idarəsinin sədri Hacıalla Şükürpaşazadə CBC eksklüziv müsahibəsində belə deyib. Bildirib ki, İslam həmrəyliyi elinin sayəsində müsəlman dövlətlərinin diqqətini Dağlıq Qarabağ münaqişəsinə cəlb etmək mümkün olacaq. Bütün dünya ictimaiyyətindən dəfələrlə soyqırım haqqında Xocalov xəbacə haqqında müraciətlərim parlamentlərə, dini liderlərə, dövlət rəhbərlərinə, ciyallara müraciətim olub. Hələ indiyə qədər heç bir xəbər, heç bir münasibət görməmişəm. Əgər e, bilim şaman qardaşlarımız bərabər bilimlə, bilim ağrımızı, acımızı birlikdə hiss etselər və bizə arxa dursaydılar, kömək olsaydılar, mətta Ermənistan bu işləri görəcək. Qafqaz Müsəlmanları İdarəsinin sədri deyir ki, ermənilər həmişə Azərbaycan xalqına arxadan zərbə vurublar. Dəfələrlə sözdə bir cür, əməldə başqa cür ediblər. Vaziqə vaxtında idi. Biz Moskvada Patriarx Aleksey Başdalşikinlə görüş keçirdirdik. Belə qərarə gəldik ki, 2 nəfər erməni əsirləri mən buraxıb, orada 2 nəfər də onlar buraxdırsınlar. Gəldik buraya, mən danışdım, dövlətlə razılaşdım, 2 nəfəri mən buraxdırdım amma o tərəfdən isə buraxılan olmadı. Yəni bunlar həmişə bu yerə yanaşıblar və onlar bunlar yanaşırlar. Amma ümid edirəm ki, dünya ictimaiyyəti həqiqəti başa düşür və bilirlər və onlar da çox dəlməzlər və onların e, mənbə yoxdur, yəni daxil mənbə yoxdur ki, onlar bir bir şeyə dayansınlar. Ermənlər işğal altında olan Azərbaycan ərazilərində yüzlərlə tarixi dini abidəni və mədəni sərvətləri məhv ediblər. Şeyxülislam inanır ki, tezliklə o torpaqlar geri qaytarılacaq və dağıdılan abidələr bərpa olunacaq. Çocuq mərcanlıda hələ mə o qəsəbənin tikilməsi bir tərəfdən, amma məscidin tikilməsi və o mə minaraların ucalması. Orda gələn səs inşallah inanıram bütün Qarabağdan səsler eşitləcəy və bütün mədəni, mənəvi həyatımız orada məscidlərimiz, qəbristanlıqlarımız, yeratqlarımız, keçdil, qaydacaq və bil orada öl ə, adi həyatımızı, ibadatımızı, yeratqlarımızı inşallah bağışlayacaq. Azərbaycanın torpaqlarını işğaldan azad etmək gücündə olduğunu deyən Qafqaz müsəlmanları idarəsinin sədri Əli Şükürpaşazadə İslam dövlətlərini bu məsələdə həmrəklik nümayiş etdirməyə çağırır. Bildirir ki, İslam dünyası birlik nümayiş etdirsə, təkçi Qarabağ münaqişəsi deyil, müsəlman aləmində yaşanan bütün problemlər tezliklə öz həllini tapar. Fərəz Sabirqızı Ülviyyə Məmmədova CİBC